İstikbali Necmeddinov 5 illik fasilden sonra yeniden boksa kaydıb. Daha önce yeniyetme ve gençlerin Respublika birinciliklerinde mübarizə aparan idmançı bu dəfə kişi boksçular arasında debüt edib. Bu kategoriyada ilk dəfə olarak qüvvəsini sınayan Siyazan boks məktəbinin yetirməsi 3 döyüş geçirip 52 kilogram çekidir arasında çıxış edən Vale birinci medalla kifayetlenib. Respublika birinciliğinden kişiler arasında ilk dəfə iştirak edirdim. 3 görüş etirdim. İkisini qalib bitirdim. Yarın final döyüşündə Dinamo İdman Cəmiyyətinin idmansına xələs ablə məğlub olarak 3-cü yeri kifayetlandım. İnşallah gələcək yarışlarda bundan da yüksək nəticələri əldə etməyə çalışacağım. Kişi boksçular arasında Azərbaycan çempionatında Siyazan ümumilikdə 5 idmançı ilə təmsil olunub. Bəxtiyar Nadirov, Səxavət Həşimov və Nurlan Qasımlı zədə səbəbindən mübarizəni dayandırıb. Tural Maylov isə 4-1 finalda məğlub olub. Boksçularımızın da ümumiyyətlə çıxışlarını mən müsbət hallandırardım. Çünki bizim boksçular 56 kilogramda çıxış eləyən Maylov Tural, o da 2 görüş keçirdi, yalnız 4-1-də hakimlerin haksız kararı ile galiba rəqib boksçuya verildi. Her yarışta böyle haksızlıklarla biz üzüləşirik. Yine de bu ilde yine böyle bir haksızlıkla rastlaştık. Siyazan boksçularını karşıda gənclərin Respublika birinciliği gözlüyor. Bu turnire Elman Abdullayev'in 4 yetirmesi katılacak. Medallar uğrunda təcrübəli boksçulardan 49 kilogramda Eflatun Babayev ve Elif Nəzərov, 52 kilogramda Amil İlyasov, 60 kilogram çekidir arasında ise Xeyyam Rəşidov qüvvəsini sınayacak. Turnir 22-27 fevral tarihlerinde keçiriləcək. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Siyazan.